Değerli vətənlər, burası dispetçilərin bir inkarıdır. Görürsünüz nə qədər insanlar var. Bu insanlar bura boş-boşuna toplanmayıb. Bunlar hamısı vaksinə qarşı bütün demək olar bir inkarı. Hələ bunun arxası gəlir belə göstərməyə çalışıram. Qabaqda da insanlar var. Hamı vaksinə yox deyir. Bütün İsveçrə, noyabra deməli... Bu deməli İsveçrə xalqı boykot edib, ona görə səs verməyə çıxardıb İsveçrə hakimiyyəti aradan qaldırmaq üçün, vaksini aradan qaldırmaq üçün. Görürsünüz, xalqın birliyi budur. İnsanlar hamısı gəlirlər, öz etiraz edirlər, vaksin lazımdır. Hər kəs vaksinə yox deyir, hər kəs Covid pasporta yox deyir, rədd olsun deyir. Hər kəs bir nəfər kimi birləşib dəyərləməsələr. Mən ümid eləmək istəyirəm ki, bu bir gün Azərbaycanda da olacaq. Azərbaycanda da insanlar belə yığışacaq, öz etirazlarını bildirəcəklər. Amma hələ ki, mən onu görə bilmirəm. Xalqımızın birliyini görmək istəyirəm, dəyərli vətəndaşlar. Görürsünüz, hər kəs əlində plakatla gəlirlər. Dəyərli vətəndaşlar, insanlar küçələrə axışıbdır. İnsanlar küçələrə axışıb, hər kəs vaksinə yox deyir, dəyərli vətəndaşlar. Görürsün, yollarda küçələr hələ bu, belə deyim, bütün bu etiraz yeni başlayıbdır. Mən də gəldim, qoşuldum və sizə göstərməkdə məqsədim odur ki, baxın, insanlar necə etiraz edir. Hakimiyyətdən qorxmaq lazım deyil. Bu oğru, quldur, Əliyevlərdən qorxmaq lazım deyil. Bunlar da insandır, İsveçrələr də insan. Siz də insansınız. Buna görə vaksinə yox, Covid pasporta yox. Görürsünüz, əylənməsənlər. Biz də meydanlara çıxmalıyıq. Lazım deyil. Bizim bunlar öldürmək istəyirlər, vaksinlə qırmaq istəyirlər. Bugün Azərbaycanda insanları məcbur edirlər vaksinə. Buna görə dəyərlənməsinlər, baxın. Meeting hələ təzə başlayıb, hava qaralmadan dedim bir video çəkim. Yəqin ki, bir yarım saat sonra Berlin şəhəri tamamilə dolacaq burada. Qorxma, Azərbaycan xalqı, irəli. Yeah.